Salam, bu videomda Spring Login Security haqqında olacaq bu videom. Spring Security nədir? İlk öncə ondan danışıram. Spring Security niyə önəmlidir? Spring Security-də nələr var, nələr haqqında danışacağım? Danışdığım şeylər niyə önəmlidir? Spring Security-də deməli əsas, Spring Security deyəndə biz hamımız istəyirik ki, məsələn, application-ımız secure olsun. Hər kəs istədiyi şeyi eləyə bilməsin, girə bilməsin, hamı istədiyi yerə girə bilməsin. Yəni, belə-belə şeylər var da. Və bunların qarşısını almaq üçün özümüz də session-lardan istifadə edirik. Bəzən session-lardan istifadə edərək login səhifələr qururuq. Sonra session-ımızın timeout veririk, məsələn, aktivlik göstərmirsə 10 dəqiqə, 15 dəqiqə session-dan atırıq, təzdən login olmalı olur, belə-belə. Amma Spring Security-də, yəni bunları Spring Security eləyir, session management-də budur. Yəni biz Spring Security-də sadəcə security-ni tətbiq eləyirik. Spring Security ilk növbədə deyim, elə asan deyil. Yəni, Spring Security-də klas çoxdur, Spring Security-də çox anlayışlar var həqiqətən. Yəni, öyrənirsən, elə bil, yəni öyrənə-öyrənə də gedirsən, çox şeylər var. Yəni, ona görə ilk növbədə deyim ki, çox yəni, ciddi yanaşın Spring Security-yə və çox önəmlidir, həqiqətən çox önəmlidir. Yəni, Spring Security hər application-da lazımdır. Yəni, ola bilər bir application-da sən onu istifadə eləmərsən, find by ID ya da bu. Amma Spring Security demək olar, hər application-da lazım olacaq. Spring Security-də əsas iki şey var. Biri authorization-dır, biri də authentication-dır. Authorization və authentication. Biri authorization-dır, biri authentication. Bunlar nədir? Authentication sadəcə sənin application-a girəndə login olub girməndir. Başqa bir şey də deyil. Yəni, authorization budur. Yəni, sənin credential-ların, adın, soyadın və girirsən. Authorization isə, bu dediyim authentication idi, sənin credentials-ların, yəni passwordun, soyadın. Authorization isə sənin səlahiyyətin, sənin hüququn çatırmı, məsələn, bu saytdakı bütün səhifələrə girməyə. Məsələn, məsələn, bizim student listdə mənim sadəcə hüququm çatır ki, görüm. Şey eləməyə hüququm çatmır, update, add, delete. Yəni, mən sadəcə görməyə hüququm çatır. Bu authorization-dır, hüquqlar. Authentication amma credentials-da. Yəni, ilkin olaraq bunu başa düşün. İndi implement elədikcə də görəcəyik. İlk növbədə Spring Security-ni istifadə eləmək üçün Spring Security-nin Maven dependency-ni götürmək lazımdır. Girik bura. Spring boot. O Spring framework idi, amma biz Spring boot istifadə edirik. Diqqət edin. Sadəcə gəlirik application-ımıza. Spring boot security-ni şey edirik. Dependensini qoyuruq və hal-hazırda application-ımız secured. Bilmək istəyirsinizsə də niyə secured-dür, necə secured-dür, sadəcə run eləməkdən secure olduğunu görə bilərsiniz. Hal-hazırda run eləyirəm. Gördünüz, girə bilmirəm. Məndən parol istəyir. Mənim passwordum, burada generate olan passworddur həmişə. Yəni, Spring Security-də heç bir şey tətbiq eləmiriksə,
Burada generate olan parol da budur. İndi hal-hazırda deyək girməyəcək. Mən özüm burada düzeltmeye çalışacağım. Bəzən mən burada Spring'in by default şeyler yaddan çıxır. Bəli, girdi. Gördüyünüz kimi parol user'dır. Gördünüz belə. İndi sən biz istəsək ki, girək student'a girə bilməyəcək. Yəni bunun hamısı session'dır. Yəni session'ın Spring Security Manager'ı. Biz nə gördük? Bizim generated password gəlir. Hər dəfə bu dəyişir. Yəni belə bir belə bir şey random bir passworddur. Parola username'imiz user'dır. Yəni admin deyil, mən arada bir qarışdırıram, user'dır. Passwordumuz da odur. Daxil oluruq, girdik və application'da hər şey gördüyümüz kimi işte. İndi bu bayaq mən izah eləmişdim keçən videoda odur. Bunu silək ki, bu gəlməsindən belə orada düşüb belə. Yəni İndi biz istəyirik ki, passwordu da özümüz verək. Aha, sonra necə deyim? Passwordu da özümüz verək, username-lərimizi də özümüz verək. Və onun üçün biz əslində real həyatda necə olur? Bizim bir user database-imiz olur. İndi bizdə belə deyil. Çünki bizim application yəni real həyatda kimi deyil. Real həyatda məsələn bizim də Oracle-da Oracle database-dən istifadə edirik. Bizim var belə olacaq. ID-miz. Bir dənə user table düşünün. Mən bu Spring Security-nin əsas necə olur, necə tətbiq olunur onu deyirəm. Name-imiz var, surname var və roles var. Roles-un özü də ayrı bir table olur adətən. Roles-un da ID-si olar. ID deməyə roles-un adı olar. Role name nəm user sonra nəm role name user role name admin tag role name admin vertical desəm daha yaxşı belə. Yəni burada burdan gəlir çəkir. Yəni belə olur. İndi bizdə belə deyil. Yəni sadəcə biz necə tətbiq olunduğunu görəcəyik və real həyatda siz artıq onu gedib görəsiz. Yəni proyektlərdə database hazır olsa o heç işlədəsiz. Hazır olmasa da yəni yenə də araşdırıb best practice bir dizayn qurmaq olar arxitektura. Arxitektura. Database təbii ki orada böyük ehtimal database bilmək də, yaxşı bilmək də lazımdır. Mapping, ORM də bax orada lazım olur. Əlaqələr. Yəni student bir user-ın nəsədən rol ola bilər belə elə. Kampaniyadan da asılıdır, onu özləri də deyirlər. Yəni belə. İndi biz tətbiq eləyək əsas yəni. İlk öncə mən bir yəni, config class yaradacağam. Config package yaradacağam daha doğrusu. Və bir dənə security config class yaradacağam. Və bu security config klassı web security configure adapter klassını extend edəcək. Bu belə, yəni bir security ilə işləyiriksə belə bu əsas. Bir də enable web security deyilən bir dependency var, ondan istifadə olunur. Yəni onu yazmalıyıq. Və bizim iki dənə metodumuz var. Configure. İki dənə təbii ki, çox metodumuz var. Bizə hal-hazırda bu metod lazımdır. Bu metod nə üçün istifadə olunur deyəcəm. Sadəcə bu metodun istifadəsindən qabaq bu metoda gəlmək üçün hələ addımlar var. Yəni bu metod axırıncı addımdır, belə deyim. Bu metodda üzə sən yəni user-ın üzə keçir, sadəcə yoxluyursan ki, bu user-ın roluna görə bu URL-ə yönləndirək, bu user-a görə bu URL-ə. Yəni, bura gəlməyimizə var hələ. Bu sadəcə qalsın. Bizim bir dənə pinimiz var. Hansı ki, user details servisdir. Bu önəmlidir. Bu klas nədir?
Bu class'ın bir tane metodu var. Load user by username. Yani senin user'ını bu Spring Boy'u bu senin user'ını bir növ ne diyeyim handle edir. Yani bütün senin user'ını Spring Boy'u. Bunun için beni ben bari bir yerde yazacağım. Bunun için biz ne varmalıyıq? Bunu implement eləməliyik. User Detail servisi. Ki biz o klası, o metodunu istifadə edelim. Ona göre bir tane klas yaradıram. Adını koyuram User Details Service Impl. Və mən o klası extend edelim. User Detail Service. Və bu klas extend elədim deyə mən bunun bir dənə metodu var. Override eləməliyəm. Əsas. Və bu bizə geriyə user details qaytarır. No interface expected here. Bu bizə user details service. Hə, bəli, bu bizə bir dənə user details return eləyir. Və biz o user details-ı da implement eləməliyik ki, burada bu user details-ı return eləyək. Və bir user details-in içində password, username, bunların hamısını burada veririk və authority-lər. Ona görə bizim bir dənə klassımız olur və o da user details-ı implement eləyir. User details Impl. Ona görə dedim. Burada mərhələlər önəmlidir. Bir dəqiqə, mən burada bu interface-dir. Mən də burada extend yazmışam. Baxışdım. Bəli. Implements user details. Və bunun 7 dənə səhv eləmirəmsə metodu var. Hamısını biz burada bir-bir baxacağıq. Və bəzilərini istifadə edəcəyik. Belə. Bizim indi burada bir dənə deməli user'ımız var. Bir dənə password'umuz var. Username var. Account expired var. Is account not logged, is credential non expired and is enabled. Belə bir metodumuz var. Və biz istəyirik ki passwordları falan hamısını burada yazaq. Burada yazmaq üçün əslində biz belə də yaza bilərik. Həsən sadə, yəni çox sadə yanaşma eləyəcəm. Həsən yox. Bunu necə yazaq? Adım Həsəndir təbii ki. Passwordda Həsən 1, 2, 3, 4, 5. Mən burada ən sadə yanaşmayı deneyəcəm ki, yəni başa düşək. Is non-account expired. Bu hamısı DB, database-dən əlaqəli, yəni məntiqlərdən dəyişə bilər. Mən burada hamısına true verəcəm ki, yəni bizdə buradan keçsin. Bəli, mən burada bunu true verdim. Çünki, yəni, bizdə məsələn, enable olsun, credential non expired. Yəni, bu şirkətdən şirkətə dəyişə bilər. Yəni. Və burada bir dənə də authority-miz var. Və mən authority-ni də deyir ki, bu user-ın nə authority-ləri olsun. Mən yazacağım. Arrays as list. Bu sadəcə geriyə generikdir. Grant authority-ni extend edən bir dənə tip istəyir. Wildcard-lardan biri, yəni generikdir bu. Grant authority-ni extend eləməlidir. O burada da bir dənə metodumuz var. Simple grant authority. Bunun içinə rol ötürürəm. Admin. İstəyirəm bir dənə də rol ötürürəm. Çünki ona görə listə vermişəm onsuz da. User. Belə. Bu da belə. Biz indi gəlib burada return new
Peki. Biz burada user details impl'ı return ben aslında biz belirlesek bence daha yaxşı olar. Sadəcə Java'nın Object Oriented Programming operasyonunu istifadə edirəm. Public constructor vasitəsilə value'ları ötürəcəm. User details impl string name string surname sys.name name bərabərdir name sys.name surname equal surname and let's create getter setter and sonra heç nə name-i get eləyək return get name yox yəni səhv yazdım təbii ki get name get password sadəcə getter setter yaratdım və heç nə yəni get name elədim əslində bir dəqiqə bu biri name-dir biri passworddur mən bunu səhv yazmışam burada da bu Aslında bizim setlere ihtiyacımız yoktu. Hemen bunlar burada. Set name harda istifadə olunur. Maraqlıdır. Get pass. Bir dəqiqə. Bunlar getterleri bir dənə silək. Yenidən yaradaq. Qarışıqlıq düşməsin. Bəli, belə. Get password. Get name. Bu qədər. Get password metodunda get password return edirəm. O da gəlib buradan götürür. Təbii ki də sadəcə bura. Yəni object oriented programming ilə bildiyimiz kimi belə də yaza bilərdik. Gəlib bura. Belə yazaq. Fərqi yoxdur. Yəni heç bir fərqi yoxdur. Hə, ya belə heç nə ya user details-də də bizdən name istəyəcək. Hasan. Belə. Yəni mən belə bu bura səhv eləmirəmsə. Component annotation olmalıdır ki bu user bu spring tərəfindən idarə olunsun və heç nə belə bizim bir dənə burada mən bir şey baxım mən bir proyektimdə də bunu yazmışdım bəli mən qarşıdırdım Burada bu service annotation istifadə olunmalıdır sadəcə. Çünki bu Spring'in bir servisi kimi komponent yox. Bu da dependency injection'a görə user details service. Və bizim bir dənə də metodumuz var. Password encoder. Password encoder. Return eləyəcəm. No password encoder istəmirəm. İstəsəz siz password encoderlardan istifadə edə bilərsiniz. Database-də hash olunmuş variantda saxlayarsınız. Yəni mən burada deyə password encoder odur ki, yəni müxtəlif növ, yəni
B2 Crypt belə bir password encoder var. Yani değişir yani. Ben burada password encoder istifadə eləmirəm. Niye? Sadəcə Həsən, Həsən 1234. Yani olduğu kimi qalsın. İstifadə edə bilərsiniz ama siz əgər iş yerinizdə məsələn database-də elə saxlamırsınızsa, yəni olduğu kimi saxlamırsınızsa, hash olunmuş kimi saxlayırsınızsa, məsələn, ya da bir hansısa bir hashing alqoritminə hash olunmuş kimi saxlayırsınızsa. Burada bu Spring Configure metodunda belə bir şey yazacağıq. Form login. Yəni biz login, yəni form tipi deyə bir login belə bir şey burada. Belə bir şey də var. HTTP Basic. Bir də var form login. HTTP Basic havaxşı URL-dən yoxlayırıq. Məsələn, məlumatları URL-dən göndəririk. Onda HTTP Basic, yəni URL deyəndə nə demək istəyirəm? Curl var, yəni bilirsiniz. Terminalda. Dondu məndə. Məsələn, curl-dan bir URL-ə müraciət edirsiniz, username yazırsınız, password yazırsınız. Onda HTTP Basic də ola bilər. Sadəcə mən burada form login istifadə edəcəm. Çünki yəni web saytdır. Və bizim belə bir http.mvc matcher var. Bu hansı URL-ə nə olacağını deyir. Mən də belə deyim. Deyim ki, bunu deməzdən qabaq gəlin biz bir dənə hello səhifəsi düzəldək. Niyə düzəldək deyəcəm. Yəni hamı ora girə bilsin. Welcome. Welcome HTML olsun belə. Welcome HTML'dan sonra da bir tane bura yazaq. Welcome to our student platform. Burada da bir tane link koyaq. Ajif go to student index page and do some operation. Belə bir şey security config-də deyir ki, əgər belə bir şey deyirik. İndeks səhifəyə yox belə də bizdə URL student bura getmək üçün authorize request olmalıdır. Bir dəqiqə burada sadəcə belə bir şey deyim. Yəni bu heç burada da yəni bu Spring Security-də də yəni hər şeyi əzbərləmək lazım deyil. Məsələn burada bu ardıcıllıqları başa düşsək yəni bəs eləyir yəni. Sonrasını məsələn mən indi belə deyim məsələn mən burada yazmışam. Belə bir metod var access. Sadəcə hal-hazırda gəlmədi. Mənə də elə o başa düşdüm. Bəli. Bizim səhvimiz var bir dənə. Başda biz authorize request verməliydik. Yəni belə. Yəni burada biz authorize request verməmişik deyə, yəni belə olur. Bunu götürüm mən. Bəli. Authorize request verirəm. Və deyirəm əgər student slash URL-dirsə, ya yəni index page-dirsə, authority-si məsələn user deməyək.
admin diye. Admin olan çetsin. MVC matter eğer slash student slash welcome hal-hazırda bizdə belə bir URL yoxdur yazacağıq. Permit all, hər kəs icazə ver. Başqa bütün requestlərdə any request authenticate elə. Başqa bütün requestləri yoxla. Student slash student da sadəcə admin girə biləcək. Əslində burada məntiq bir az tərsinədir. Yəni burada yəni admin əslində burada məsələn belə user da yaza bilərik. Məsələn admin belə deyək. Student slash nokta save access. Onda bunu silməliyik əslində. Deyəcəm niyə silməliyik. Bunu silək. Save metoduna admin olsun. Adminlər ancaq save eləyə bilsin. Adminlər delete eləyə bilsin. Adminlər update eləyə bilsin. Qalan hər şey həm admin eləyə bilsin, həm də user. Welcome-a da heç nə, təkcə user daxil ola bilsin. Belə. Bunu da implement elədik. Bizim amma Həsən userımızın hal-hazırda 2 rol olduğu üçün hər şey eləyə biləcək. Ona görə gəlin biz burada Həsənə 2 rol verməyə istəyirsiniz. Hələlik bir dənə user rol verək. Maraqlı olsun, yəni silə bilməsin. Belə, heç nə, proyektimizi run edək. Yox, run eləmədən qabaq, biz bir dənə test hello.html URL-də bir dənə welcome controller. Əslində, bunun üçün ayrı controller yaratmaq ehtiyac yoxdur, sadəcə mən daha o student-in içində girmədim, elə. Burada nə vermişəm? Student slash student welcome. Belə bir olanda public string Belə. Başlayaq. Görək çalışır mı? Errorumuz varsa nələr də var. Burada bunu pin kimi qeyd eləmək lazımdır. Annotationlar. Bəli, burada da pin kimi. Clean olur da hal-hazırda proyekt. Mən də elə bilirəm run olur. Pasportumuz. Hasan 1-2-3-4. Bəyax məsələn Hasan 1-2-3-4 yazsaq heç daxil ola bilməyəcəkdik. Amma indi daxil ola bilirik. Daxil ola biləcəyik ümid edirəm inşallah. İlk növbədə login istədi. Loginsiz girə bilmədik. Amma bir dəqiqə. Amma bizim student slash welcome səhifəmizə yəni loginsiz getməlidir. Getdi yəni. Gördünüz, loginsiz getdi. Əslində Spring Security hər şeyə login edir. Amma bura loginsiz getdi. Böyle eləyəndə məndən deyək ki, user-ni Həsən. Həsən 1-2-3-4 Bad credential mən burada böyük etmanla səhv yazdım. Yox,
Yox, biz mən səhv yazmadım. Biz nə isə səhv implementasiya eləmişik. Tez baxaq. Hasan 1 2 3 4 bir dəqiqə bura baxıram. Sis.name tərsinə yazmışıq. Password name yazmışıq. Name-ə password yazmışıq. İndi gəlib mən bura Hasan 1 2 3 4 yazsam. Burada Hasan yazsam daxil olacaq. Yəni bildinizdə problem nə idi? Yəni biz burada yəni tərsinə vermişik. İndi bunu tez düzəldək, o birisi dəfə run eləyəndə şey olmasın. This dot bu qədər sadə. Heç nə ad istəyirəm tac edirəm. Nə oldu? Forbidden oldu. Mənim add eləməyə hüququm yoxdur. Niyə yoxdur? Çünki mən add eləmək üçün hüququ sadəcə add, delete, update adminlərə vermişəm və mənim hal-hazırdakı user'ımın sadəcə şey hüququ var. Həsənin sadəcə user hüququ var. Və mən buna görə add eləyə bilmirəm. Nə update eləyə bilmərəm, nə də delete eləyə bilmərəm. Bu təkcə add haqqında deyil yəni. Heç görürsüz delete-in request-i getmir. Update-in də request-i getmir. Belə. Spring Security-də bu biz hal-hazırda user detail servisi özümüz implementasiya elədik. İmplementasiya elədik. Amma yəni eləməyə də bilərdik. Nə mənada eləməyə bilərdik? Deyim nə mənada. Bizim bir dənə belə bir metodumuz var. User Detail servisi implementasiya eləmədən yəni burada User Detail servisdən istifadə eləyə bilərik. Necə? Sadəcə yəni User Detail servis deyir ki, sən özün mən implement elə. Yəni hər şeyi bir-bir. Yəni burada yaz bunları öz məntiqinə görə credentialları doğru elə, yəni neysən elə ya da deyir ki user details adlı bir dənə şeyi elə birbaşa burada yazdı. Spring-in öz user var. Bu Spring-in user-ıdır. Bu yazdığım. Mənim user-ım deyil. Biz user details. İndi bunu bir-bir yazmamaqdan ötəri mən tez bu məndə var, yəni mən bunu tez götürəcəm. Və başa salacağım. Belə. User biz default password encoder'dan yox. Yəni default password encoder yoxdur. Username Həsən. Password Həsən 1, 2, 3, 4. Role admin. Həsən rolunu admin verər. Bir dənə də user düzəldəcəm. User 1 eləyəcəm. Bunu Sübhan. Sübhan 1, 2, 3, 4. Bunu da rolunu user verəcəm. Və bir dənə in-memory user. In-memory user details manager-ın içində bunu saxlayacağım. New in-memory detail user manager. Və bunun bir dənə metodu var. Create metodu var. Ya, in-memory detail manager-ın. Nokta create metodu var. Ora bir dəfə bir user-ımı ötürəcəm. Belə bir user create eləyəcəm. Bir dənə doğrusu user-ımı ötürüb həmin in-memory-ni return eləyəcəm. Bir də belə eləyə bilərik. Yəni o boyda o daha çətindir, amma bu gördüyümüz kimi daha asandır. Belə. Bu qədər. Bir dənə run eləyək. Buna da yoxlayaq. Yəni burada mən user detail servisi elə bir yerindədir. Bir növ bilmirəm videoya baxanlardan şey interfacelərdən, functional interfacelərdə məsələn lambda expressionlardan istifadə edərək yerindəcə elə implement eləyirik interfeysi, bir də interfeys yaratmırıq. Onu bir də bir class və ya nəsə yaratmırıq onu implement eləmək üçün metodum deyil. Çünki bir dənə metoddur. Onu elə birbaşa implement eləyək. Bu da elə bir yerindəcə implement eləyirik yəni bu metodunu. In-memory detail user manager bir dənə
memoryda, bir tane user manager, bütün bu elə bizim elədiklərimiz burada eləyirik. Və bir tane user details implement elədiyik bu user details. Eləmirik də burada elə sadəcə onu yaradırıq. Spring-in öz user-ı var. Biz default no password encoder vermirik. Username, password, role veririk. Build eləyirik həmin user-ı. Və həmin user-ları create eləyib. Həmin user-ın içine ötürürük. Login istəyir. Adım Həsəndir. Soyadım Həsən 1234-dür. No authentication provided. Username, password, authentication token. Baxaq. Baxaq ki, bizdən nə tələb edir. Bizdən bu password encoder tələb edir. Səhv eləmirəmsə bir dənə. Bunu yoxlayaq. Mən bunu əslində heç özümdə işlətməmişəm. Böyük ehtimal problem. Mən bunu heç vaxt özüm işlətməmişəm. Öz praktikada böyük ehtimal problem elə orada verir. File'a configuration olduğu yaddan çıxır. Həsən yazaq. Yenə no authentication provided found for Spring Security authentication username. Belə olanda sadəcə bir error-u araşdırmaq üçün Google-da yazıq. Stack Overflow-da da bəzi şeylər çıxır, biraz fərqli. Farklı şeyler çıkar. Bir dakika. Burada create user elədim. Bin elədim. Ben bunu override eləməyəm ehtiyac yoxdur yani. Problem var ya bu. Override eləmir bizim metoddan. Niye override eləmir? Bir dənə. Burada olduğu kimi. Nəzər əslində eyni şeydir. Fərqi nədir bilmirəm. Problem oymuş şey. Bu override eləmirdi. Yəni eyni şeyi yazdıq sadəcə. Başa düşdüm. Başa düşdüm. Başa düşdüm. İşlətin başı salacaq. Bu, mən burada az öncə, yəni user detail-ı return eləyirəm. In memory user detail manager-ı return eləyirəm də. Amma yəni create elədiyim bir dəqiqə. Mən bir dənə bu user silim. Dayandırım application təzdən run eləyim. Manager yaratdım. Aslında burada bunu yaratmağa da ehtiyac. O user create eləmək için. Biraz internete göre de diyorsa cezram olur. Bir dakika.
Yani bunda nasıl problem yaşanır? Ben ofis derslerde araştırıp bunu diğer cevabını demeye çalışırım. Bundan istifadə eləməmişdim. Burada nasıl problem yaranır? Bu password encoding ile bağlı, neydensem bağlı bir problem yaranır. Ben bunu araştırırım. Ha, yani belə, bu videomu da belə sonlandırım. Yani Spring Security'de yani gördüğümüz kimi User Detail Service implementasiya eləyərək öz userlarımızı yarada bilirik. Veya burada aslında User Details Impl'da biz bunu databazadan da ala bilərdik. Yani məlumatları, şey, rolları, sonra passwordları, name'leri, yani her şey database'dan ala bilərdik. Burada database'dan o her user'a göre ayrı bir şeyler gelirdi. Bunlar da database'den gelebilirdi. Ama yani bu videoda yani bizde database belə olmadı, yani olmadığını deyəndə yani tabii ki de database istesek yaratabiliriz. Sadece Spring Boot'dur. Yani burada mən database yaratsam biraz vaxt çox gedəcək onun şeyine, arxitekturasını qurmaq belə elə. Yani ona göre. Yani elimden geldiği kadar göstermeye çalıştım. Bu da yani heç vaxt istifadə eləməmişdim deyə bir problem yarattı. Tapsam deməyə çalışacağım sizə de. Çox sağ olun.